Devam edirik. Könüllü gənclər görüş yeri kafesində vətən müharibəmizin qaziləri ilə görüşüblər, onların təəssüratlarını öyrəniblər. Qeyd eləyək ki, görüş Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə baş tutub. Gənclər və İdman Nazirliyi, yəni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə 30 könüllü gənc iştirak edib. Görüş zamanı Gənclər və İdman Nazirliyinin şöbə müdürü İlahə Haqverdiyeva, Əlahəddin Qoşun Ordunun zabitləri, Vətən müharibəsi iştirakçılarından baş leytenant Cavidan Axundzadə, baş gizir Nail Eyvazov və gizir İmran Səfizadə çıxış edərək bildiriblər ki, Qarabağ müharibəsində hərbiçilərimizin göstərdikləri qəhrəmanlıqlar ölkəmizdə və Muxtar Respublikada ordu quruculuğu sahəsində həyata keçirilən tədbirlərin nəticəsidir. Əlahəddin Mümqoşun ordunun hərbi qulluqçuları da ölkəmizin ərazi bütövlüyü uğrunda aparılan döyüşlərdə iştirak edib və qələbə sevincini yaşayıblar. Hərbiçilər keçdiyi şərəfli döyüş yolu barədə xatirələrini bölüşüb gənclərin suallarını cavablandırıblar. Biz gənclər fəxr edirik ki, bizim belə güclü ordumuz vardı. Belə görüşlərdə iştirak etmək mənim üçün də çox sevindirici haldır. Ümid edirəm ki, bundan sonra da bu cür görüşlər başlar və yenə də biz iştirak edib bu qəhrəmanlıq salnamələrini təkrar-təkrar onların dillərindən eşidərik. Xosrov İbrahimov, Xanım Rüstəmzadə, Pərviz Akverdiyev, NTV Xəbər.